Go. Nereye? Dikkat merkezine. Yoldaş kaptan, 611 grubunun talebeleri, kendinden savaşa kadar çık hazırlı dersen tam hazırdır. Merzik de tamam kamerdir, atış o önemli. Ya sağa! Sağa! Azal, eyleşin. Azal, eyleşin. Yeni dersi kesin olmuştan evvel kesilmiş dersin sual cevabını alalım. Atıcılık hazırlığının muafiyeti neydi? Kim diyebilir? De. Ali Öztürk'de atıcılık hazırlığının muafiyeti Gül Atıcılığı Dalan Öltenisi Metodikası Kursu Atış Hazırlığı ve Herli Hazırlığı Fenleriyle Sıkaları Üçünün Talebelerin Emeli, Nezledi ve Metodiki Hazırlığı Nezledi Tutulur. Bütün derslerden talebelerin silahlar inanma istifade etmesi vermişleri aşlandı. Raksızlığın hərbi tətbiqlər maliyyeti göstərilir və edilmiş təhlükəsizlik qaydalarına əməl etməsi öyrədilir. Bütün dərslərdə və əməli dərslərdə vaxtın müəyyən hissəsini atış açmalarının təhlükəsizlik öyrədilməsinə və silahın hazırlanmasına sərf edərək tələbələrin əməli və metodika vərdişləri aşlanır. Əyləş. Digər sualımız silahların tarixi və növləri haqqındadır. Kim deyə bilər? Buyur. Ataşova almaz. İlk dəfə odlu silahlar 14-cü əsrdə Çində ixtira olundu. Daha sonra bu silahlar yaxın şərqə, Afrikaya və Avropaya yayıldı. Hətta silahda istifadə edilən barıt da Çində ixtira olundu. O isə 9-cu əsrdə ixtira olundu. Evet. Avtomatın quruluşu kim danışa bilər? Çəkəcəli avtomatın quruluşu Lüləqdən, Lüləqdusundan, nişancə tərtibatı və bundan, Lüləqdusundan qapağından, sümcündən, qaytaracı məqqatacı məxanizmdan çaxma çərçivəsi və poşəndən ibarətdir, qaz poşəndən ibarətdir, qaz borusu, çaxma, Lüləqdavad, Darabda bıraxıldan ibarətdir. Avtomat quruluşu silahlar əsasən, Kalaşnikov atak ettiğini gösteriyor ona. Nasıl gösteriyor? 47'de 1947'de ixtir olunmuştur. 47'de esasen tek ve ardıcı avtomat atış açısından kabiliyete malikli dünyada en geniş verilmiş ordusundadır. Evet. Güllerin növlere kim danışır? Buyur. İzlanılan cümleler, düşmanın zanlı kuvvetini mahvetmek ve ateşe de ateşle birleştirmek ve hedefi göstermek içindir. Bizi rehberler yandırıcı cümleler, düşmanı, mayı, yandırıcı anlardan mahvetmek ve güncü zeyli ötüle arkasındaki zanlı kuvveti 300 metre eş mesafeden mahvetmek içindir. Eyler. Avtomatlaştırılmış tüfeği ne vakti yaranır? Buyur. Astronomi cemden. Dünyada ilk defa avtomatlaştırılmış tüfeği Rus silah ustası Grigorievich yaratmıştı. Deməli, onun əsasən avtomatlaşdırılmış tüfənglərin yaradılmasında Şifakin və Dehtiyalyonda əsas böyük rol olmuşdur. Bundan sonra 2-ci Dünya Müharibəsi illərində Şifakin əsasən AKP-5-i 41 tipli nümunə yaratmışdır ki, bu nümunə də əsasən bütün dünyanın ordularında istifadə olunur. 1974-cü ildə isə SSR-nin silahlı qüvvələrdə əsasən bu tüfənglər qəbul edilmişdir və əsasən bu tüfənglər çox istifadə olunur dünyada. 70% ölkələrində bu silahlardan istifadə olunur. Aferin, eyləşin. Avtomat hansı hallarda təmizlənir? Hüseyin. Əliyev Hüseyin. Atışa hazırlanma zamanı, atışdan sonra, çövdəşi məşqələrdən sonra, döyüş əməliyyatları vaxtı, uzun müddət davam edən təlimə zamanı, döyüş səngiyyat hallarda, təlimdə fasilələr zamanı və hava şəraiti pis olduğu vaxtlar.
Əsgər avtomatdan istifadə etməyibsə, onu həftədə bir dəfə də gec olmayaraq təmizləməlidir. Əyləş. Avtomat təmizlənərkən bu silahları yağlamaq üçün hansı məhlullardan istifadə olunur? Mələk? Mərdan var mələk, turist yağı, adi silah yağı, lök təmizləyən məhlul, KV22 məkanı və kəmkəlidir. Aferin. Yaxşı, bu silahlardan istifadə edən zaman təhlükəsizlik qaydalar necə rəyət olunur? Minaya cavab verirsən. Avtomat boşaldılmış halda piramidada saxlanılır. Boşaldılmış avtomat divardan 1,5 metri kənarda saxlanılmalıdır. Otağın temperaturu müsbət 18 dərəcədə olmalıdır. Demişdi ki, 5%-dən çox olmamalıdır. Həmin bu qaydalara riayət etmək üçün aşağıdakı qaydaları tətbiq etmək lazımdır. Atış üsulları və öyrədərdir. Bu öyrədən məşğələlər, bu məşğələlərə riayət etmək qaydaları, atış zamanı ətrafda təhlükəsizliyi təmin etmək. Aferin, öyrək. Patron quruluşu kim deyə bilər? Sən buyur. Hüseyin Ava Aytaq. Yarış patronu güllərdən, gilizdən, barı tatlımdan və kapsudan ibarətdir. Güllər qulaqdan, polaz və ya qulaqışın özəkdən ibarət olur. Giliz patronun bütün hissələrini birləşdirmək, barıq atımını kənar təsirlərdə qormaq və barıq qazının çatma tərəfə yaranmasının qarşısını almaq üçündür. Aferin, eyler. Bizim digər sualımız avtomatın quruluşunu kim deyə bilər? Buyur. Əziz Oğlanım, avtomatın quruluşu aşağı ikindir. Bir də, bir də qutusu, nişəngah tərtifatı və qurdan. Bir də qutusunun qapağı, sürgü bıçaq və tırıcı mexanizmi, çatmaq çərçivəsi, qaz qorjini verilmişdə, qaz quruluşu çatmaq, bir də yatalı, dara, bu bizim partiyaş hazırlığına aid olan mövzumuz idi. İgər mövzumuz isə fövqəladə hallara aiddir. Fövqəladə hallar ümumiyyətlə nə deməkdir? Buyur. Atom elektrik stansiyalarında, dəmir yollarında güclü təsirli zəhərli maddələr istehsal edən müəssisələrdə baş verən qəzalar, insan tələfatı ilə nəticələnən təbii fəlakətlə fövqəladə hallar qatlanır. Fövqəladə halların iki növü var, sülh dövründə yanan fövqəladə hallar və hərb dövründə yanan fövqəladə hallar. Aferin, eyləşin. Biz dedik ki, fövqəladə hallarda iki növü bölünür, sülh və müharibə bölünür. Sülh dövründə olan fövqəladə hallar hansılardır? Rabah Hazardan Əhəm. Fövqəladə hallar süt dövründə təbii xəstəlik fövqəladə hallar, texnogen xəstəlik fövqəladə hallar, ekoloji xəstəlik fövqəladə hallar və siyasi və sosial xəstəlik fövqəladə hallar. Aferin, eyləş. Deməli, bunların cəhsində texnogen fövqəladə hallar var. Texnogen xarakterli fövqəladə hallar nəyə deyilir? Fatimə cavab versin. Yaxşı, bu təhlükə xarakterli fövqəladə hallar necə təsnif olunur? Samirə cavab versin. Samirə, istehsalda baş verən qəzalar, nəqliyyatda baş verən qəzalar, yanğınlar və dəmir maddələrin ətrafda sızması, enerji maddələrin və texnoloji şəbəkələrin partlayışı. Aferin, eyləşin. Digər sualımız isə təbii xarakterli fövqəladə hallar. Bu suala Nərmin cavab versin. Avtomat
Atışova nəmin. Fövqəladə hallar deməli qar uçqunları, zəlzələlər nəticəsində baş verə bilər. İnsan tələfatının artmasına, tələfatlar artmasının yaranması təhlükə hallarda baş verə bilər. Təbii xarakterli fövqəladə hallar aşağıdakılardır. Geoloji fövqəladə hallar, geofiziki, agrometeoroloji və meteoroloji, təbii yanğınlar və infeksiyon xəstəliklər. Aferin, əyləş. Ekoloji xarakteri fövqəladə hallar hansılardır? Sən cavab ver. Ekoloji xarakteri fövqəladə hallarda törəyən fəaliyyətlər, zərərli maddələrin ətrafa yayılması, yanğınlar, həyat təminatının zəifləməsi, qurğuların dağılması, torpağın, qalın kütlənin, hidrosferin və atmosferin vəziyyətinin dəyişməsi. Aferin, əyləş. Sosial siyasi xarakterli fövqəladə hallar hansılardır? Cavab versən. Bəs hər dövrünə aid olan fövqəladə hallar hansılardır? Buyur, səndir. İstehsalat qəzaları hansılardır? Turanə cavab versin. Hazırda da Turanə. Mən sənayədə elmi tədqiq tərəqin inkişafı, yəni geniş və yüksək sürətlərin istifadə şəraitində baş verir. İstehsalat qəzaları aşağıdakı hallarda baş verir. Bir, parti təbii alimlərin qanunların təsirindən, iki, təbii fəlakətlərin təsirindən, üç, istehsalat qurğuları qanunlarına riayət olunmamasında, dörd, qurğuların istismar qaydalarına riayət olunmamasında, dörd, istehsalda texnoloji prosesi pozulmasında. Aferin, əyləş. Aferin. Bəs hər dövrünə aid olan fövqəladə hallar hansılardır? Buyur, sən de. Adi qurğunun vasitələrini, növə, kimyəvi və bioloji sahələrin istifadəsi. Aferin, öyləşin.